Pazarda Canan Rıvan. Salahov İsmail Aryon, Mehmetzade Akif Cəncə. Aryon Kırmızı Çürt. İkinci döyüş, hazırlaşsın. 37, Əliyev Nizami Dragon, Babazade Elçin Dragon. Üçüncü döyüş, Əhmədzade Nurlan Samux, Aslanov Əli Fövqəladə Hallar Naziri. Dəvət olunur, Səfərov Səhir Spartak, Əliyev Əli Şəmkir. Bu döyüşdən sonra Mazındakı təksi 28 kilo olay maçlar. Qayam Zeynallı Əhməd Eri, Əzimov İbrahim Fakralı. Gözdəm Abuşo Qayam. Abuşo Qayam. Qayam Salahov İsmail Aryon, Mehmetzade Vüqar Akeyev Cəncə. Cəncə. Sıxıyıb Mehmet, xüsusi dəyəm. Cəncə. Mehmetzade Vüqar. Elnur müəllim, salam ol. Cəncə. Mehmetzade Vüqar. Mehmetzade Vüqar. Mehmetzade Vüqar. Səfərov Səhir Spartak, Əli Şəmkir. Hazırlaşır. Zeynalı Bəhmən Erim, Əzimov İbrahim Pahralı. Mehmetli Müzəffər Revans, Manapov. Mehman Koldenri. Şıxıyım Mehmet. Şahtan Quba. Şıxıyım Mehmet. Xüsusi təyinatlı Doşun. Doşun. Qədimli Mahmud, Erim. Erim sənsən. Dəvət olunur. Aryon gözləyir. Finalda. Əliyev Nizami Dragon, Babazade İlçin Dragon dəvət olunur. Tatami 1. Davet olur. Velizade Hatice Aryon Sultanlı. Semra Gölçay. Hazırlaşsın. Töhrabova Tisek Bakı. Nesirova Kemal'e Avcabeli Bilgi. Hazırlaşsın. Elnur müəllim, Elnur müəllim, sizi görürüm. Zöhrəbova, Səhid Bakı, Nəsirova, Kemal'e, Ağcabədi. Elnur
Dəvət olunur Əhmədzadə Nurlan, Samux, Aslanov Vəli Fövqəladə Hallar Naziri. Əhmədzadə Nurlan, Samux, Aslanov Vəli Fövqəladə Hallar Naziri.